Ama artık bir aydan bir kadar artık müddətdir ki, Azərbaycan ordusu öz torpaqların işğalçı rejimindən təmizliyir. Bir beynəlxalq təzyiq də görünür Azərbaycana karşı. Hazırki dönemdə müharibənin hansı yerdədir? Hoş gördük Fərid Bey. Bildiğiniz gibi vətən müharibəsinin növbəti günlərini yaşayırıq. Azərbaycan ordusu çox sürətlə ərazilərimizi işğaldan azad edir. Son günlər çox həlledici mərhələyə daxil olmuşuq. Ona görə adətən tez-tez tweetlər görürdük. İndi tweetlər bir qədər səngiyib. Bu da normal haldır. Çünki yekun mərhələdir. Yekun mərhələdə Azərbaycan ordusu da prosesi ilə aparır ki, itkilərə çox yol verilməsin. Yekun mərhələdə bilirsiniz ki, çoxlu problemlər çıxır. Bu problemləri aradan götürmək üçün, beynəlxalq təzyiqdən yayınmaq üçün, digər səhvlər var, bu səhvləri aradan götürmək üçün müəyyən qədər təmkinli hərəkətlər var. Bütün buna baxmayaraq, artıq rəşadətli Azərbaycan ordusu Şuşanı, Laçını, Xankəndini Azərbaycanın tam nəzarətinə keçirmək üzrədir. Və hesab edirəm ki, bu prosesdən sonra, təbii ki, ondan sonra Ağdamdır, deyək ki, bizim yerdə qalan digər ərazilərimizdir. Bunlar da Azərbaycanın tam nəzarətinə keçəcək. Bundan sonra siyasi proseslər başlayacaq. Müharibə iki hissədən ibarətdir. Bir, daha doğrusu, bu ərazi bütövlüyü məsələmiz bizim iki hissədən ibarətdir. Birinci, müharibə hissəsidir. İkinci, bu diplomatik mübarizə hissəsidir. Bundan sonra biz ikinci mərhələyə keçəcəyik. Eşad Bey, cəmiyyətdə belə bir tələb də var ki, 88-ci ildə və ondan daha öncə Qərbi Azərbaycana, indiki Ermənistan ərazisindən köçürülmüş, deportasiya olunmuş daha doğrusu, Azərbaycanlılar həm də öz yurd yuvalarına qaytarılmalıdır. Bu, indiki halda nə qədər real görsənir? Bildiyiniz kimi, Ermənistan deyirəm bu qorama, terror dövləti, dədə-baba tarixi Azərbaycanlıların torpaqları üzərində qurulub. Biz indiki Respublikamız 1918-ci qurulmuş Cümhuriyyətin varisidir. Cümhuriyyət qurulanda bizim ərazilərimiz 114 min kvadrat kilometrdir. Ondan sonra, 2 ilin müddətdən sonra bilirsiniz, Sovet hakimiyyəti oldu və bu Sovet hakimiyyəti gələn kimi yavaş-yavaş bizim ərazilərimiz kəsilib, ermənilərə verildi. Bizim oradan da 1988-92-ci illər ərzində təqribən 400 min soydaşımız deportasiya olunub. İndi belə rəsmi yazdılar 260 min, əslində baxanda təqribən 400 min bizim soydaşımız oradan deportasiya olunub. Təbii ki, Azərbaycanın qoyduğu şərtlərdən biri olmalı ki, indiki Ermənistan ərazisində Azərbaycanlılara muxtariyyət verilsin. Yəni, şərtlərdən biri bu olmalı. Biz indi əvvəlki dövr deyil, biz şərt qəbul edən tərəf deyil, biz şərt diktə edən tərəf olmalıyıq və şərt diktə edəməli, eyni zamanda Azərbaycan cəmiyyəti də buna hazır olmalıdır. İndiki Ermənistan ərazisindəki torpaqların hamısı bizim torpaqlardır. Biz Böyük Azərbaycan Partiyası olaraq, başqasından fərqli olaraq çəkinmədən, qorxmadan o torpaqlara iddia edirik. İddia edirik və beynəlxalq təşkilatlar qarşısında bu məsələlər qaldırılmalıdır. Yoxsa ermənilə bilirsin, misal üçün 80-ci illərdə də bir qisim torpağı deyək, bir hiləgər yolun ələ keçirib, ondan sonraki variantda da belədir. İndi Qazağın da torpaqları var, deyək ki, Naxçıvanın kəndi oradadır, elə şey yoxdur. Bütün bunların öhdəsindən gəlmək üçün, bunların qarşısını almaq üçün biz iddiada bulunmalıyıq və təbii ki, oradan onun, deməli, Qərbi Azərbaycanda, İndiki Ermənistan ərazisində Azərbaycanlara eyni zamanda biz muxtariyyət tələb etməliyik. Muxtariyyətdən başqa da dediyim kimi yenə biz tarixi torpaqlarımıza iddiamızı davam etdirməliyik və beynəlxalq təşkilatlar qarşısında bu məsələni qaldırmalıyıq. Eşad Bey, həm də Azərbaycan vətəndaşlarında belə bir fikir var ki, Ermənistan hökumətinin birinci Dağlıq Qarabağ müharibəsində öz yurd yuvalarından didərgin saldığı üçün Ermənistan hökumətini beynəlxalq məhkəməyə versin, istər Avropa İnsan Haqları Məhkəməsi olsun, istər digər məhkəmələrə. Bu nə dərəcə doğrudur və Azərbaycan dövlətinə nə verə bilər? İlk növbədə vətəndaşlarımız fərdi surətdə iddia qaldırmalı və iddia qaldıracaqlar Ermənistan hökumətindən təzminat tələb etmək üçün. Çünki adamlar yurt yuvasına didərgin salınıb və onların əmlakına ziyan vurulub. Fakt ki, heç nə yoxdur. İkinci, Azərbaycan dövləti iddia qaldırmalı və iddia qaldıracaq Ermənistan hökumətinə qarşı. Çünki illər ərzində Azərbaycanın bütün maddi nemətləri hamısı ermənilər tərəfindən sömürülüb, aparılıb və bu da çox böyük miqdar tələb edir Ermənistandan. Ona görə biz həm bayaq dediyim kimi döyüş meydan, həm hüquqi meydanda, diplomatik meydanda hücum siyasətimizi davam etdirməliyik. Ermənilərin bu təzminatı ödəməyə nə gücü yoxdur, heç nə yoxdur. Perspektiv üçün də, açıq deyim, ermənilər görürsünüz, orada bax, Ermənistanda 1 milyon 600 min, 1 milyon 700 min əhali qalıb.
Və burada olan bu Qarabağdakı ermənilərin Ermənistana getməsi əslində baxanda onlar üçün xeyirdir. Çünki boşalmış deyək ki, bir respublikada müəyyən qisim adam gedir ora. Bundan sonraki mərhələdə Ermənistanda adam zat qalmayacaq. Onlar bir 30 ildə bizim torpaqlarımızın hesabına dolandılar. Ondan sonra da çətinlikləri olacaq. Ona görə biz təzminat müqabilində bir variant da var ortada ki, əraziləri versinlər. Azərbaycan tarixi o torpaqlarını o təzminat əvəzinə geri qaytarsın. Belə bir fikir də var. Bir, dediyim nədir? Müxtəlif fikirlər ola bilər. Amma biz hücum siyasətimizi davam etdirməliyik. Eşid bəy, Qondarma rejimin prezident administrasiyası İrəvana köçürülüb. Qondarma rejimin həm də bu dırnaqarası rəsmləri artıq Dağlıq Qarabağdan qaçmağa başlayıblar. Bu demək olarmı ki, Dağlıq Qarabağın və işgal edilmiş ərazilərin işğaldan azad olmasına sayılı günlər qalıb. Bu deməkdir ki, artıq indən belə onlar virtual olaraq deyək ki, o Qondarma Dağlıq Qarabağ Respublikası deyə car çəkəcəklər Yerevanı. Allah xatır, nə qədər istəyir yazsınlar, bağırsınlar, desinlər. Faktik olaraq deyuri demək də olmur. Çünki onlar bu deyuri burada fəaliyyət göstərməyib. Onların burada faktiki bir idarə etmə forması kimi fəaliyyəti məhv olunub, ləğv olunub və onlar köçüblər Yerevana. İndi qalıb döyüş meydanında da onlar əziləcək və çəkiləcəklər. Ən yaxşı halda ermənilərə bizim tövsiyəmiz ondan ibarətdir ki, indinin özündə nə qədər gec deyil, artıq itkiyə yol verməsinlər, çəkilsinlər. Əks halda orada olan nə qədər erməni var, onlar mühasirə salınacaq. Yəsir götürüləcək, yaxam sıxırılacaq. Yəni ermənilərin elə bir əhalisi yoxdur. Elə bir bunların deyək ki, döyüş qabiliyyəti də yoxdur. Xarici ekspertlər lağ edib gülürlər ki, dünya tarixində bu qədər texnikanı qoyub qaçan ikinci orduya rast gəlmədik. Nə qədər kənardan bunlara silah gəlsə də, heç bir xeyri yoxdur. Ona görə ermənilərlə də sərt dildə danışmaq lazımdır. Ermənilər elə bir ərsəsöyən uşaqdırlar, ona naz eləsinlər, buna naz eləsinlər, dünyada bunların nazını oynasın. Heç bir nazını oynamaq olmaz, bu toplum zəhərlənmiş bir toplumdur. Bu toplumun içində bir nəfər mən görmədim ki, heç kəs görmədi. Bu Gəncədə, Bərdədə, digər ərazilərimizdə körpə uşaqlar qətlə yetirildi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu toplumun bir nəfər ziyalısı ayağa durub etiraz eləmədi. Ona görə sərt danışmaq lazım. Ermənistan dövləti ilə, onun rəhbəri ilə, onların həvadarları ilə də ilk növbədə də əlimiz güclü olmalıdır. Əlimizin güclü olması üçün döyüş meydanında üstünlüyümüz var və ermənilər də sakitcə məğlubiyyətlərini etiraf etməlidirlər. Eşid bəy, Beynəlxalq Qızıl Xaç Komitəsi Bakı mərkəzindən, Bakı bürosundan bildirilib ki, Tilqan və Şahbaz Şuşa həbsxanasından çıxarılıb, Ermənistana aparılıb, amma dəqiq bir ünvan da yoxdur. Azərbaycan hökuməti indiki mərhələdə Tilqan və Şahbaz üçün etməlidir. Azərbaycan hökuməti Tilqan və Şahbazın qaytarılması üçün yüksək rütbəli erməni hərbiçilərini əsir götürməlidir. Yəqin ki, bizim əlimizdə xeyli əsirlər var, onların içində rütbəli əsirlər də olacaq. Onları dəyişdirməlidir. Yəni, dünyada adətən qəbul olmuş qayda belədir. Əsirlər müəyyən əsirlərlə dəyişdirilir. Bir olmalıdır. Eşid bəy, belə bir məlumat var ki, prezident də bunu təsdiq edib. Hətta Ermənistan hökuməti öz meyitlərinə, əsgərlərinin meyitlərinə sahib çıxma və bunlar bəziləri morqda, bəziləri ilə döyüş sahəsində qalıb və həm də Azərbaycan torpağını çirkləndirirlər. Bu meyitlər nə edilməlidir? Ermənistan hakimiyyəti öz faşist xislətini öz döyüşçülərinə qarşı da göstərir. Dünyanın heç yerində olmuyor ki, hansısa bir ölkənin döyüşçüsü döyüş meydanında həlak olsun, öldürülsün, o ölkə də öz döyüşçüsünə sahib çıxmasın. Ermənilər bunu da belə deyir. Faktik olaraq erməni hərbçiləri, erməni döyüşçüləri, faşistləri bunlar döyüş meydanında qalıblar. Və Azərbaycan beynəlxalq xaç cəmiyyətlə təşkilatına da müraciət elədi ki, biz bu meyitləri verməyə hazırıq. Təəssüflər olsun ki, ermənilər onu götürmür. Götürməmələrində səbəb ondan ibarətdir ki, daxili auditoriya cavab verməyə sözləri yoxdur. Ona görə indi bu döyüş meydanında qalan meyitlər təbii ki, bir qismini donuz parçalayacaq, bir qismini vəhşi heyvan parçalayacaq. Yəni bu bizim məsuliyyətimiz deyil. Hətta yığılıb, deyək ki, o salafanlaşdırılmış bunların bu meyitlərini belə götürmürlər. Ona görə bununla bağlı da təbii ki, bizimkilər bu beynəlxalq təşkilatlara məlumat verirlər, xəbər verilir. O artıq ermənilərin problemidir. Bizim problemimiz deyil. Bəs o meyitdə qalbində Azərbaycanın əlində və yəsində sahib çıxmaq Azərbaycan nə etməlidir? Azərbaycan niyə əlində ayrı variant yoxdur? Azərbaycan xəndək qazıb tökməlidir xəndəyə. Niyə eləməlidir Azərbaycan? Bir-bir onlara ayrıca bir dəfn edəsi deyir ki, onlar terrorçudur, terrorçularla terrorçu kimi davranmaq lazımdır.
İt kimi gebəliblər döyüş meydanında, sahiblər də yer sahib çıxmırlar. İt kimi də onlar deməli o torpağın altında gömülməlidir. Ayrı variant yoxdur. Eşad bəy, lakin bu meydlərin içərisində xarici ölkələrdən gətirilmiş terrorçuların da, terror qruplaşmaların da üzvlərinin olması istisna edilmir və bir beynəlxalq mətbuatda da yayıldı ki, Dağlıq Qarabağda Ermənistan tərəfindən beynəlxalq terror təşkilatlarının nümayəndələri döyüşür. Bəs bunlarla nə etməli? Bizim hüquq mühafizə orqanlarının əlində kifayət qədər faktlar var. Doğrudan da Ermənistan tərəfindən terrorçular döyüşür. Çoxlu ayrı-ayrı ölkələrdən terrorçular döyüşür və o terrorçular da döyüş meydanında hələk olur. Ona görə də Ermənistan bir tərəfdən elə bilir ki, bunu götürmədikdə vəziyyətdən çıxa biləcək. Amma eyni zamanda Ermənistan vətəndaşları da döyüş meydanında hələk olur və o meydanda qalırlar. Təbii ki, beynəlxalq təşkilatlar kilit standartlar yanaşırlar indiyənə qədər. Amma biz eyni zamanda bu terrorçularla bağlı da kifayət qədər əlimizdə faktlar var. Bu faktlar da lazım instansiyalara təqdim olunacaq. Azərbaycana çəkinəcək, qorxacaq heç nə yoxdur. Azərbaycan ərazisinə hücum edən kimliyinə asılı olmayaraq beləcə ilk kim qəbərdiləcək. Azərbaycan əskəri öz ərazisini bu terrorçulardan, beynəlxalq terror şəbəkəsindən həm də xilas edəcək. Onu da deyim ki, Azərbaycan əskəri yalnız öz ərazilərimiz deyil, eyni zamanda bu bölgəni də terror şəbəkəsindən azad edir. Həm Ermənistan bu terrorçu dövlətin bunun təsirindən, təzyiqindən, bunun şər şəbədəsindən xilas edir, istilasından xilas edir, eyni zamanda beynəlxalq terror şəbəkəsindən də Azərbaycan ordusu bu ərazinin, bu bölgəni xilas edir. Çox şərəfli biz missiyanı həyata keçiririk. Azərbaycan dövləti olaraq tarix qarşısında çox şərəfli bir vəzifə həyata keçiririk.